Hə, bax. Hamınıza, hər kəsə salam olsun. Mən Fizidir. Bu gün mən Süleyman. Süleyman, Məhəmməd, Rəşid və Nihat var. Bu gün Nurlana qışqırdı. Yəni şaka eləyədik. Şillə vurub qaçacaq, görən təpkisi nə olacaq. Kameramanı hərəmiz birin buradır. Məsələn, mən gəlib birin vururam. Sonra gəlirəm. Sonra gəlir Fizidir. Mən gedib Mən gəldim, Nihat gedib. Sonra kameranı belə bir eləyir. Axırda bezəcək, gələcək bizim yanımıza. Bizim yanımıza dava çıxardacaq. Onun görə də qorxuram, yəni bu video çəkməklə bilmirəm. Anamın icazə alıb bu videonu çəkəm, yəni. Yaxşı. Çünki anam Süleymana ver, Süleymandır kameraman. Hə. Süleyman, yaxınlaşdıra bilsən də. Qıraqda birinci mən vururam. Mən Ay, çək. Gəlin dalımca. Aşağı. Ay, mən səni burdan çəkirəm. Ana aşağıdadır. Mən bir dənə qovuram. Sibil ordadır. Bir də çəksən. Gözə. Mən deyirsən tut. Gözdə oxuma gedirlər. Fizuli ilə gedirik. Mən də. Buna baxın, burada baxın. Şillə vur qaçırıq. Şillə vur qaçırıq. Aa, sən burada dur. Ay, mən oradan çəkəcəm. Sən yox, sən burada dur, mən amma sən çıxırıq eləmə. Ay, sakit. Şillə vurub qaçırıq. Gəlirlər. 29 abunəçi də 30 abunə qaldı. 29. Bizə də. O mədə abunə. Gəlin bisetkəyə gələndə vurarıq. Hə, dostlar, bisetkəyə gedəndə açacam. 29. Bir dostlar, bir dənə də. Çəkdim də. Hə, dostlar, otomuz indi. Gördünüz kimi, Məhəmməd. Oxa düşdü, Məhəmməsini çağırır. İndi buna bir şapal döndü deyəcəyik. Amma inanmasalardı, onlar həssasdır. Polis da çağırdıq. Bilirəm, nəyəsə bu şapal döndü keçməyəm. Yəni, bilirdik də belə olacaq. Yəni, ona gedib qışqırtman elədik. Yəni, polislər baxın, bu Nurlan. Bu Nurlan deyil. Bu Nurlandı, hə? Yox, o Nihat. Bu Nurlandı deyil də. Yəni, gördüyünüz kimi, sağ olun dostlar. Bu video like atmağa abunə olun. Abunə olun. Bunun da kanalı yaxında çıxacaq. Yəni, bu yaxında çıxanda, yəni buralarda bir yerdə çıxacaq buralarda. Hansısa bir videolarda buralarda ya da burada çıxacaq. Yəni, nəsə, sağ olun. Yəni, bir də deyirik, like atmağı və abunə olmağı unutmayın. Nəsə, sağ olun dostlar.